Do you ever look at someone and wonder what is going on inside their head? Herkese selam, kanalıma hoş geldiniz. Evet, onu demek istedim. Eğer kanalıma hala abone değilseniz kanalıma abone olmayı unutmayın. Okey, olabilirsiniz, olmayabilirsiniz. Evvelce Rüksare'ye teşekkür etmek istiyorum. Saçımı yıkmalı olduğum tavsiyesine göre. Bugün size izlediğim ve herkese tavsiye etmek istediğim 3 senedli serial hakkında danışmak istiyorum. Ümidim hoşuna gelir ve izleyersiniz. Birinci senedli serial 100 Humans. Demeli Amerika'nın dört bir yanından 100 muhtelif yaşlı insan bir təcrübədə iştirak etmək üçün dəvət olunur. Fərqlən insan davranışlarıyla və xüsusiyyətləriyle bağlı bir çox suallara cavab verir. 8 seriyadan ibarətdir və serialların birində hətta mühakimədən, daha doğrusu qərəzdən bəhs edir. Biz belə fikirləşə bilərik ki, insanlar özlərinə daha çox oxşar olan insanlarla daha rahat ünsiyyətdə olurlar. Amma sizcə hansı sahələrdə belədir? Bunu sadə bir test vaxtı araşdırırlar. Nəticəyə görə tatuya sahib insanlar özləri kimi tatulu insanlara 2 metr uzaqlıqda dayandığı halda tatusu olmayanlar isə 2.5 metr uzaqlıqda durur. Ancaq bu yaş və kiloda tamamilə fərqli olur. İrkçiliklə bağlı da testlər olunur. Belə bir sual verməyinizi istəyərdim özünüzə. Siz doğduğunu düşündüyünüz qədər yaxşı insansınız. Əminsiniz. İkinci sənədli serial, The Mind Explained. Do you look at someone and wonder what is going on inside their head? Hamımızın uşaq vaxtından böyük xatirələri olur. Ancaq birdən biri sizə, bütün yaddaşınızın sizə yalan dediyini desəydi, bu proqramda zehninizə kiçik bir səyahət eləmiş olacaqsınız. Biz nəyə görə yuxu görürük, bizə nə kimi mesajlara olur, meditasiya bizə nə kimi təsir göstərir. 5 seriyadan ibarətdir və xüsusilə də aralarında ən sevdiyim anxiety. Bəli, mənim anxiety'm var. Nə olduğunu bilmirsinizsə, narahat olmayın. Azərbaycan dilində bu haqda bircə məqalə, bircə yazı heç nə tapa bilmədim. Böyük ona görə yox ki, burada onu araşdırmırlar, bilmirlər. Sadəcə ona görə ki, bizim ölkədə belə bir şey yoxdur. Ona görə. Nəysə, bəlkə bir gün anxiety haqqında bir video çəkərəm, kim bilir. Üçüncü tövsiyə eləmək istədiyim sənədli serial isə History 101. Ümumiyyətlə, tarix mənim maraq dairəmdə olan bir mövzu deyil, amma təsəvvür edin ki, bu belə mənə maraqlı gəldi. Hər seriyasında mövzuya uyğun fast food, kosmik yarışlar, Çinin yüksəlişi, plastiklər, orta şərq, robotlar, nüvə enerjisi, AIDS, genetika və bəzilərinin çox qorxuducaq bir mövzu haqqında, feminizm haqqında, keçmişdən bugünümüzə olan məlumatları əks etdirir. Plastiklərdən danışanda sizin də ağlınıza onların dünyaya necə ziyan vurması haqqında fikirlər gəlir. Bəs bilirdiniz ki, hər il 600 min insan ondan yaradılmış kardiosimulator vasitəsilə daha çox yaşayır. Plastikdən alan təhlükəsizlik kəmərləri ölüm sayını 45% azaldır. Hər il sadəcə Birləşmiş Krallıqda defibrillatorlar 30 min nəfəri həyata bağlayır. 10 milyon insan eşitmə cihazı istifadə edir. Hər il 35 milyon diabet xəstəsi bir dəfə istifadə olunan plastik şprislərdən istifadə edir. Gördüyünüz kimi, plastiklərin həm də həyatımızda çox böyük müsbət rolu var. 100 Humans, The Mind Explained və History 101 mənim bugünkü tövsiyələrim idi. Əgər izləmişsinizsə, aşağıda öz fikirlərinizi yazın. Əgər Netflix istifadəçisisə... İstifadəçisisinizsə... We did it! Yeah! Onda sadəcə olaraq adlarıyla Netflix-də bunu tapıb izləyə bilərsiniz. Əgər deyilsinizsə, onda mən Türk və Rus dilində bacardığım qədər axtaracağım və tapacağım və linkləri aşağıda qoyacağım. Ümid edirəm ki, video xoşunuza gəldi. Əgər belədirsə, bəyənməyi unutmayın. Sağ olun!